ev ki var bu evdə. Bunlar hamısı ziyarətgahdır, pirdə ocaqdır. Ziyarətini siz şəhid olan gündən şəhidimiz haqqında görürsünüz, bilirsiniz. Bizdə bir gün Sumqayıtda da tədbirlər var idi, ona görə özümə borc bildirəm, bir gün gəlin məsələsi bugün bir varız. Burada iştirak edək. Anımızın məsul borcudur. Bilirəm, yəni Allah hamızdan razı olsun, dəfələrlə qardaş. Gəlib də, dəstək də olmuşsunuz, Allah köməyiniz olsun. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Yaralılarımıza Allah şəfa versin. Əsir varsa qapılar açılsın, millətimiz var olsun. Yəni bu cavanlarda... Ləkəni üstümüzdən götürdü, torpağımızı. Bizim başı aşağıydı, bizi başı dik elədilər. Vaxtdan belə rəsmlərə həvəs göstərirdi. Mən də bunu, bu boynumuzun borcudur, vətənpərvər ruhda böyütdüm. Belə ondan sonra elə o uşaqlıq vaxtından da bu vətənpərvər böyüdü. Rəsmlərində də özünü göstərdi. Sonra Mübariz İbrahimov şəhid olduqdan sonra bunda daha da ruh yüksəkliyi yarandı, uyanış yarandı. Və rəsmlərini, yəni o ruhda, bayrağa, torpağa, təsirlərini bəli. Və ona çoxu qara rüsqalarındır. Deyirəm, bala niyə qara rüsqa ilə çəkirsən? Belə rəhli işdə, vətəndən, torpaqdan, belə bayraqdan. Ancaq qara rüsqa niyə çox istifadə edirsən? Deyir, onsuzdur bu dünya ağının qaradır. Bura qaradır, ora ağdır. Yəni belə əskərlikdə posta durduğu vaxtda əskər yoldaşı gözü ulduzlara sataşıb, deyib, ulduzlar nə yüksəkdir. Gözlənilmədən qısa cavab verir ki, şəhidlik zirvəsi ondan da yüksəklikdədir. Sonra paylaşımları var, Mübariz İbrahimovun qəbrinin üstündə şəkil çəkdirir. Fərid Əhmədovun şəkilində simmetriya yaradıb, qəbirlərində paylaşımlar eləyib. O da səhvəlmişsiniz? Bəli, bəli. Və bunun altında da paylaşımı var, yazıb ki, onlar torpaq uğrunda şəhid olublar, bizə ancaq onları ziyarət etmək qalır. Və digər paylaşımları var. Torpağımızı Azərbaycanın yeraltı sərvətləri, nə neft, nə də qaz, dəyərli şəhidlərimizdir. Və bu cürə paylaşımları var. Sonra da Polat Həşimov şəhid olduqdan sonra bu uşaq gedib könüllü yazılıb. Könüllü yazılıb, evdə də heç kimə bildirməmiş. Bugün başqa bir şəhidin də adı günü idi Sumqayıtda, Fərid adında olandı. O da elə bugün dünyaya gəlib, o da atası deyir ki, könüllü gedib yazılıb. Mənabəyət atan idi belə, yəni ki, bunlar hamısı elə bir ruhda siz bunları böyülmüşsünüz, biz sizə təşəkkür edirik, sizə minnətdarlıq bildirik, valideynlərə. Yəni, siz bu bir qəhrəmanlıqdır, ciddiydi. Baxın, burada görün, nə qədər bu fəxri fərmanlar, tərifnamalar alıb, bunlar balaca işləyir, bu əsərləri yaradıq və bu əsərləri yaradandan sonra özü bir əsər oldu. Özü biz əsər oldu. Artıq bir müddət sonra biz Poladdan danışırıq, Mübarizdən, Fəriddən danışırıq, bir gün Rafdan danışılacaq, bir gün büyünün başqa bir şəhidi Fəriddən danışılacaq, bayaq edin, bir şəhidimizin bugün uşağı dünyaya gəlib, bu şəhidlərdən danışılacaq. Bunlar haqqında necə bunlar əsərlər yazıblar, bunlar haqqında da əsərlər yazılacaq, kinolar çəkiləcək, filmlər, tamaşalar, peyslər yazılacaq, böyük-böyük kitablar yazılacaq, məktəblərdə bunlar öyrəniləcək, kətdə, kəsəkdə, qohum-əqrəba arasında, xalqın, millətin yaddaşında, biz əvvəl xarici qəhrəmanların filmlərinə baxırdıqsa, bundan sonra bunlar haqqında çəkilən filmlərə baxarıq. Yəqin o Fəriyyət kinosu yadıma gələr, o da o bizim o xalq artistimiz Ceyhun Mirzeyev. Görürsünüz, bir iz qoydu, bir Azərbaycanlının o vətənpərvərlik ruhunu necə bizə görsədir. Bunlar da zaman-zaman bunların da həyatı öyrənəcək. Bu uşaqda da beləncinə dosta, ətrafına belə əziyyət verməmək, onların yükün boynuna götürmək xüsusiyyəti bunda özün göstərir də. Tam üç nəfərdir, üç nəfərin əziyyətini bu çalışırdı ki, çəksin. Mən bilirdim ki, bu gedəndə özün qabağa verəcək. Gedəndə dedim, bala, birinci qorxaq olma, satqın olma, yaltaq olma. Bir də komandirin nə dedisə, o yolla get. Sən bu həyatla müharibəni bir tutma. Müharibənin öz taktikası var, gediş qanunları var. Sən özü qabağa verib, sinə qabağa vermə. Komandir hara buyurdu, tapşırığı, əmri hara verdi, onu elə.
Ancaq bu getdiyi yerdə də durmamışdı. Yəni gedən gündən fədakarlıq göstərib, şücaət göstərib. Onu döyüş zabit yoldaşı gəlmişdi. Sonra Preşküldə mən çaslarımda oldum. Bütün komandir heyəti hamısı Berənçi onu təsdiqlədi. Deyir gəldiyi gündən bunlar ikinci bölükdə olub. İkinci bölükdə. Bu deyib ki, mənim verim birinci bölüyə zabitlər briqadası ilə vuruşum. Bu əsgər olubdu. Buna götürüb gizir rütbəsi veriblər. Sonra manqa komandiri qoyublar. İndi sənədləri gəlib orada görür ki, manqa komandiri kəşfiyyatçı. Və belə o əməllərinə görə, hünərinə görə bunu qabağa veriblər. Yəni boynumuza da bu düşür də. Qurban olum Allah. Sözünüzün qüvvəti bu şəhidlərimiz. Biz deyirik 2-ci Qarabağ müharibə şəhidləri. O həmişə biz qazilərlə görüşəndə 1-ci Qarabağ müharibə qazilərlə. Onların belə bir sözü var ki, deyir hazır. Şəhidləri dəfn edəndə deyirdilər, valideynlərinə deyirdilər. Deyir, bax bizim eləyə bilmədiyimizi, bizim gücümüzü saxlamadı. O, bu şəhidlərdir. Yəni siz deyirsiniz, bax birdən belə gəldi, sıravi əsgərdən gəldi, manqa başına gizir oldu, bax belə. Bunlar o qədər vətənpərvər ruhunda böyümüşlər. Siz bunları yetişdirə bildiniz. Bildiniz necə? Bu, bəzən biz bu cavanlar haqqında deyirdik ki, bunlarla nə olacaq? Məsələn, rəsmə sənizad yazıb, kimsə fikirləşib ki, bu silahı əlində necə tutacaq? O necə qələmi əlində tutub, silahı da əlində tutub. Allahın bir neçə səsindən xoşu gələr. Deyir, bir zəhmətkeş insanın o kötanının xışının səsidir. Bir alimin qələminin vərəq üzərində olan xışıltısının səsidir. Bir də düşmənlə cihad edən əsgərin o silahının, qılıncının səsidir. Və bu iki dənə silahın daşıyıcısı olur. Həm belə baxanda elə üçündür. Həm zəhmətkeş insan olur, həm qələm sahibi olub, həm silah, həm yəni düşmənə cavab verə bilən bir insan olubdur. Allah bunları rəhmət eləsin. Valla bu şəhidlər ölmür. Bu şəhidlər ölmür odur ki, insanlar gəlirlər, axtarırlar sizi, bizi, o birisini. Bizim başqa da cavanlarımız rəhmətə gedir, yaxınımız, əzizimiz rəhmətə gedir. İnanın o qapılar illərlə döyülmür. Hətta get qəbir yerlərinə bax, yəni bayramdan bayrama ya gedilir, ya gedilir. Amma bu gün şəhidlər xiyabanı hər gün, hər saat mən deyəlim, hər dəqiqə ziyarət olunur. Necə bu evlər müqəddəslik daşıyır, o şəhidlər xiyabanımız da müqəddəslik daşıyır. Allah rəhmət eləsin. Biz özümüzə bir vəzifə borc olaraq bildik, gəldik sizi ziyarət eləyək, anasını ziyarət eləyək. Deyək ki, yəni siz tək deyilsiniz, biz sizin qarşınızda baş əyirik, valideynlər qarşısında baş əyirik. Valla hər peşə sahibi bu gün bu şəhidlərə, qazilərimizə borcludur. Allah rəhmət eləsin, Allah səhv eləsin. Nəfsi fərman veriblər. Baya gözəl bir söz dedik, dedik ki, o göydəki ulduzlardan uza bir zillə var. Yəni bunu bu bir yana, yəni sözü nəyə gətirirəm, tamamlayıb. Yəni bu bir yana, bu dövlətimizin qiymətidir. Ancaq bu bizə Allahın qiyməti odur ki, yəni bizi bu zirvəyə də yüksəltdi. Şəhidlərimizi o zirvəyə yüksəldib, cavanlarımızı. Biz valideynləri də onların sayəsində qəhrəman valideynləsinə, qəhrəman ata kimi, qəhrəman ana kimi. Bizlər də bu tarixə eləb ki, həşk olduq. Sizin də adınız o tarixə düşdü. Allahın bu günə şükür, Allahın yazısıdır. Allah millətimizi qorusun. Ali Muhammed. Auzu billahi minəşşeytanir racim. Rəhməti, bərəkətə nazil olan bir gecədə və sizin övladınızın da şəhadəti, doğum günü. Cənnətdə iş doğum günü belə bərəkətli bir aya, rəhmət olub, bir aya düşübdü. Biz elə məhsib olaraq, heyət olaraq fikirləşdik ki, şəhidimiz üçün biz nə edə bilərik? Onun elə müxlifləri hazırladı, onun şəkil olan müxlifləri. Bu da şəhidi haqqında yazılıyor bana. Allah razı olsun. Kəramaydı, anam sizin üçün elə inşallah ziyarətinə gedəndə bu elə mühürlə namazdır. Bu da bir namaz xalçasıdır. Və fikirləşdik, hədiyələrin ən yaxşısı Allahın kitabıdır, Quran-ı Kərimdir. Elə bunu istədik. Mən sizə verim. Sağ olun. Elə bunu bizdən qəbul edin inşallah ki, Allah bizdən evimizdə oxunar, namaz qılınar. Ən böyük hədiyə bu. Gələn bütün dəstəklərin də ən yüksəyində həm bu hədiyəni görürəm. Allah şəhərləsin, inşallah yenə gələrik sizin evə, qonağız olaraq biz. Burada telefon nömrəmiz var, hansında tanıyırsınız.
biz birləşə bildik. Biz deyəndə bunlar bu işi görə bildilər. Bizə düşən bundan şey sonraki vəzifə onların qoyub getdi. Yəni təsəvvür edin, onlar vətənə məhəbbəti o qədər böyük idi ki, yəni bunu Allah sevgisi, Allahın Quranda buyurduğu, peyğəmbərin hədislərdə imamların buyurduğu ki, vətən sevgisi, torpaq sevgisi. Baxın görün bunlar üçün nə qədər əziz idi ki, onlar atanı da göz qabağına aldılar, ananı da, nə bilim bacını da, bəzi övladını, bəzi əziz doğmasını və ya o vətən, o torpağı, o düşmən tapdığında olan, altında olan torpaqları azad elədilər. O günləri şəhidlər xiyabanda Elgün adında, Elsin adında bir şəhidimizin anası deyir. Deyir, dedim ki, oğul, sən buralısan, ora Qarabağ, sən bəz buradan ora gedirsən, bəlkə getməyəsən. Deyir ki, anam, mən bugün buralıyam deyə ora getməsən, sabah onlar Bakıya gələcəklər. Uşaqların içində, ürəklərində, o da böyük bir sevgi, məhəbbət var idi ki, onu biz görmürdük bəzən. İndi siz də bəlkə sevladınızı o qədər görməmişsiniz. İndi məsələn baxırsınız ki, bu adını ona görə atırdı, bu işi ona görə atırdı. Əbil adında bir şəhid var, sonra da fevral 26 dünyaya gəlib. Xocalının 1-ci il dönümü uşaq dünyaya gəlib. Atası deyir ki, 26 il mən onun üçün ad günü kəsilmədim. Deyir, 1-ci dəfə şəhid olandan sonra o cənnətdə olan ad günü kəsildim. Polad Həşim onun anası. Yəni o deyir ki, ən böyük ad günümüz bir deyil. Polad şəhid olandan sonra kəsildiyimiz ad gündür. İndi sizin övladınız da bir qəhrəmanlıq göstərir. Yenə bir daha deyirəm, sizin qarşınızda baş şəhid edir, təşəkkür edir. Gəldi özümüzə vəzifə borcu bildi ki, azacıq da olsa indi biz öz peşə borcumuzu yerinə yetirək, vətəndaşlıq borcumuzu yerinə yetirək. Bu onların elədiyi can o qədər şirin şeydir ki, can o qədər əzizdir. Onun sözünü ifadə edəmək olmaz. Əlimizə balaca bir iynə batır, bir əzilir, fultusundan insan qala bilmir. Amma bir canı, xalqın, millətin, vətənin, torpağın, hər şeyin uğrunda qurban verəsən, bu insanlar əlbəttə qəhrəman deyildilər. Allah rəhmət eləsin. Çox sağ olun. Biz bilmədik. Gedəndən sonra burada dostlarından biri, bir-iki nəfər bilmişdi. Ancaq Allah ilə paylaş. Mən görürdüm ki, bu gizli nəsə həyatı var. Deyirdim, bana nəsə belə elə. Hələ getməmişdən bir 10 gün qabaq, dəyə üzr istəyirəm, dedim bala, bəlkə bir istədiyin, ürəyin yatan bir kimsə var, dey, nə deyirsən məsləhətləşək, yəni sən deyəndən razıyam da. Ah çəkdi, dedi ki, getməmişdən 5-10 gün qabaq, dedi, mənim bundan da bir üstün istəyim var, onu həll eləyim sonra. Deməyəsən, bu könüllü yazılıb, bilir ki, bunu vot-votlu çağırsınlar, bu cəmə deyir ki, ən böyük arzım, yəni bu ürəyində tutub ki, Qarabağ azad eləsin, sonra o öz həyat yolunu seçsin. Bugün bizim gənclərimiz, Sumqayıtda, yəni bir çox yerlərdə belədir. Evlənəndə o şadlıq evinə gedilməmişdən öncə gedirlər şəhidlər xəyalını, onları ziyarət edirlər. Yəni oradan xeyirli aldılar, xalalıq aldılar, sonra gedirlər o şadlıq evinə. O evliyi təməl daşını qoydular. Bu gənclərimizin bu formada vətənpərvər bilmək. İndi siz bayaq dediniz ki, hansısa bir gizli bir elə bir işi var idi ki, mən onu görmürdüm. O şəhidi üçün bizim bu şəhidlərimiz o qədər elə bir can yandırdı. Onu o qədər öyrənmişlər ki, ruhlarına onu yedizdirə bilmişlər və bunun üçün darıxırdılar. Bayaq dedim ki, bugünün şəhidi İmam Əli əleyhissalamdır. Həmişə Peyğəmbərimizlə döyüşlərdən qayıdanda deyərdi, bəs mən şəhid olmayacağam. Şəhidi mənə nəsib olmayacaq. Hazret buyurdu ki, səbirlə zamanla sənə də şəhidi nəsib olacaq. Deyirdi ki, bəs saqqalın sənin qanına boyayacaq. Və bir gün Həzrət Əleyhissalam ilə Küfə məsnədə qılın zərbəsi alanda onda dedi ki, and olsun Kəbənin evinə mən nicat tapdım. Yəni bu şəhidlər də sanki bu şəkildə nicat tapdılar. Yəni bunlar öz Allahlarına qovuşdular. Yenə deyirəm, biz hamımız Allahdanıq. Bu canı bizə Allah verib, Allahın əmanət edib. Baxır, Allaha necə qaytarırsan. Günahkar kimi qaytarırsan. Bilməsən, bəzi ölümlər var. Özlərini atırlar, intihar edirlər. Belə. Bunlar ən böyük günahlardır. Amma şərəfli ölüm nədir? Şəhiddir. Allah o ev şərəfli evdir, şərafətli evdir, müqəddəs evdir. O bir balalarımızın, yəni qız balalarımızın, mən bayaq dedim Peyğəmbərin də elə nəsil davamı qızdan olubdur. İnşallah gözəl günlərimizdə gələk. Bundan gözəl gün yoxdur. Biz məsələn bəzən gözəllə, xeyirlə, şəhərlə səpsalırıq. Bir yerdə ki, Allah zikir onlara, bir yerdə ki, Allah yad edilər, Peyğəmbər yad edilər. Ən xeyir sözlər onlardır. Allah şəhidlərimizi Kərbəla şəhidlərindən məşğul edəsin. Allah rəhmət.